Son dəqiqə Rusiya, Azərbaycan və Ermənistan arasında münasibətlərin normallaşdırılması perspektivini bu üç ölkənin liderlərinin imzaladığı üçtərəfli bəyanatlar çərçivəsində görür. Dövlət Pantomima teatrında 332 min manat mənimsəmə aşkarlanıb. Teatrın kadrlar idarəsinin mütəxəssisi Aytan Kərimova cinayət məsuliyyətinə cəlb edilib. Mədəniyyət Nazirliyi zərər çəkmiş qismində tanınıb. Türkiyənin Sankara vilayətində 4.5 bal gücündə zəlzələ qeydə alınıb. Bakıda vətəndaşın hərəkəti sosial mediada diqqət çəkib. O binadan atılan tullantılardan bezib və çıxış yolunu belə görüb. Avtomobil ehtiyat hissələrinin qiyməti 20-30% civarında bahalaşıb. Bir zamanlar şərabları ilə məşhur olan Xocavəndin Tuğ kəndi, Füzuli və Ağdam rayonlarında üzümçülük sahəsi inkişaf etdirilir. Məşhur Qarabağ şərablarının yaxın müddətdə yenidən dünya bazarlarına çıxarılması üçün işlər aparılır. Dövlət Turizm Agentliyi.